Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Noyabrın 12-sində Ermənistanın Qazaqla sərhəd Tavuş bölgəsində atışma baş verib. News 24 az Axar Aza istinadən xəbər verir ki, bu barədə erməni mediası məlumat yayıb. Bildirilib ki, Dilican icmasının Salah kəndində fəaliyyət göstərən Günetin qonaq evində Tavuş vilayətinin 26 yaşlı sakini Aleksan Nersisyan Qarabağdan miqrasiya edən 24 yaşlı Artur Mesopiyanla PUA bırakılması üstündə mübahisə edib. Mübahisə əlbəyaxa davaya çevrilib və bu zaman ateş açılıb. Hüquq mühafizə orqanlarının əməkdaşları müəyyən ediblər ki, həmin gün saat 19:00 radələrində Nersisyan bir qrup şəxslə Mesopiyana və 51 yaşlı Hayk Stepanyanla mübahisə edib. Nersisyan və bir qrup şəxs sonuncunu döyüb. Dava zamanı bir neçə avtomobilə ziyan dəyib. Atışma səsləri eşidilib. Faktla bağlı cinayət işi başlanılıb. Mənbəyin sözlərinə görə Stepanyan Dilicanın Salah filialında meşəbəyidir.